Bakıda yanan Diqlas ticarət mərkəzi söküntü ilə əlaqədar hasar alınıb. Axaras xəbər verir ki, Qaraqaray prospektinin şəhər istiqamətindəki hissəsinin bir zolağı sözgedən hasarın içərisinə düşüb. Bəzi işbazlar isə hasarın qabağında rəsmi dayanacaq da düzəldiblər. Hətta qoluna nişan bağlayıb pul yığırlar. Nəticədə maşınların keçməsi üçün yalnız bir zolaq qalıb ki, bu da böyük tıxaca səbəb olur. Artıq 10 gündən çoxdur ki, davam edən bu mənzərə ilə bağlı nə rayon icra hakimiyyəti, nə polis idarəsi, nə də dövlət yol polisi idarəsi bir addım atır. Xatırladaq ki, prospektin ortasında qurulan bu qanunsuz dayanacaqla üzbəyüz ən müasir üslubda tikilən 5 mərtəbəli parkinq fəaliyyət göstərir. Nizami rayon icra hakimiyyət başçısının müavini İldırım Mehdiyev saytımıza açıqlamasında bildirib ki, bu əslində onların səlahiyyətinə aid deyil, bu işə polis nəzarət edir. Hazırda da orada polis var. Narahatlığı nəzərə alaraq polisə bu barədə məlumat verəcəyik ki, problem aradan qaldırılsın.